Vermesen beden uğrunda canım izat şükürüm. Sen koruduğun namusu vicdanım izat şükürüm. Vermesen beden uğrunda canım izat şükürüm. Sen koruduğun namusu vicdanım izat şükürüm. Beden ise mecmanlandı sende olubdur iman. İbadet ehli olmuşsan daim okumuşsan Kur'an. Azerbaycan seninle fəxr edəcək her zaman. Tarixə yazdın öz adını sanlı nicat şükürlü. Azerbaycan seninle fəxr edəcək her zaman. Tarixə yazdın öz adını sanlı nicat şükürlü. Vermisən vətən uğrunda canlı nicat şükürlü. Sən qorudun namusu vicdanlı nicat şükürlü. Vermisən vətən uğrunda canlı nicat şükürlü. Sən qorudun namusu vicdanlı nicat şükürlü. Kəlbəcər vuruşdur, şəhid mübariz kimi göstərdin ünər vuruşdur. Kişi kimi son damla axan qanına qədər vuruşdur. Qalib etdin Azərbaycanlı nicat şükürlü. Kişi kimi son damla axan qanına qədər vuruşdur. Qalib etdin Azərbaycanlı nicat şükürlü. Vermisən vətən uğrunda canlı nicat şükürlü. Sən qorudun namusu vicdanlı nicat şükürlü. Vermisən vətən uğrunda canlı nicat şükürlü. Sən qorudun namusu vicdanlı nicat şükürlü. Dizləri tir-tir əsirdi düşmənin. Başını uca elədin dostların həm də öz ailənin. Yaşın az idi subay getdin həyatdan ailən sənin. Görmək istəyirdi toy nişanlı nicat şükürlü. Yaşın az idi subay getdin həyatdan ailən sənin. Görmək istəyirdi toy nişanlı nicat şükürlü. Vermisən vətən uğrunda canlı nicat şükürlü. Sən qorudun namusu vicdanlı nicat şükürlü. Vermisən vətən uğrunda canlı nicat şükürlü. Sən qorudun namusu vicdanlı nicat şükürlü. Seçmədin, doğru həyatı seçdin. Şəhidlər ölmür, yaşayır əbədi cənnətə köçdün. Xudadan aldın öz ərmağanlı nicat şükürlü. Şəhidlər ölmür, yaşayır əbədi cənnətə köçdün. Xudadan aldın öz ərmağanlı nicat şükürlü. Vermisən vətən uğrunda canlı nicat şükürlü. Sən qorudun namusu vicdanlı nicat şükürlü. Vermisən vətən uğrunda canlı nicat şükürlü. Sən qorudun namusu vicdanlı nicat şükürlü. Salam, hörmətli Life Baku kanalımızın izləyiciləri. Videoya keçməzdən öncə kanala abunə olmağı və bildirimlər açmağı unutmayın. Dəmir yumruq verilişimizin bu dəfəki mövzusu Şəhid Şükürlü Nicat haqqında olacaq. Şəhid Şükürlü Nicat 1991-ci il oktyabrın 23-də Bakıda Bali qəsəbəsində anadan olmuşdu. Tam orta təhsilini 49 nömrəli məktəbdə olan Nicat məktəbi bitirdikdən sonra hərbi xidmətə yollanır. 2014-cü ildə Bakı Slavyan Universiteti Beynəlxalq Münasibətlər fakültəsinə daxil olur. Universitet illərində və özəl şirkətlərdən birində çalışmağa başlayır. Dostları ilə vaxt keçirməyi, boş vaxtlarında futbol oynamağı xoşlayırdım. Dinə bağlı insan idim. Kiçik yaşlarından namaz qılıb oruç tutardım. Vətəni sevməyi hər şeydən üstün tuturdu. Buna görə də Tovuz hadisələrindən sonra hərbi komissarlıqda adını könüllü olaraq yazdırdı. İkinci Qarabağ müharibəsi başlayan gündən döyüşlərdə təcidlə iştirak etmək istədiyini bildirir və sentyabrın 29-u cəbhəyə yola düşür. Cəbhəyə getdiyi ilk gündən etibarən öz cəsarəti, çevikliyi ilə fərqlənərək manga komandiri olaraq seçilir. Füzulinin azad olunması uğrunda gedən döyüşlər
döyüşlərdə yaxından iştirak edən Nicat, yaralı dostlarını xilas edərkən qəhrəmancasına şəhli sirvəsinə ucalır və o, vətən uğrunda Füzulinin azad olunmasına görə, Xocavənin azad olunmasına görə medal ilə təltif edilib. Allah rəhmət eləsin. Vermisən vətən uğrunda canın izad şükür, sən qoruduğun namusu vicdanın izad şükür. Vermisən vətən uğrunda canın izad şükür, sən qoruduğun namusu vicdanın izad şükür. Vətəni sevmək imandandır, səndə olubdur iman. İbadət əhli olmuşsan, daim oxumuşsan Quran. Azərbaycan səninlə fəxr edəcək hər zaman. Tarixə yazdın öz adını, sanlı Nicat Şükürlü. Azərbaycan səninlə... Şükür olayaz, Nicat Şükürlünün atasıyam. Nicat uşaq vaxtı da, yəni, çox belə tərəfkar, yəni, çox... Sözə qulaq açan, yaxşı uşaq idi. Hər şeyi başa düşən, hər şeyi öz yolunda eləyən uşaq idi. Yəni, özü idmanı sevirdi, uşaqlıqdan idmana gedirdi. Karate ilə məşğul idi. Yəni, çox nailiyyətlər vardı. Neçə dəfə birinci, birinci çempionluğuna iştirak etmişdi. İki dəfə birinci yerə çıxmışdı. Yəni, idmanı çox sevirdi, futbolu çox sevirdi. Həmişə də idmanla məşğul idi. Boş vaxtlarında ancaq idmanla məşğul idi. Bir də dostları ilə gəzməyi çox sevərdi. Həmişə də dostlarının yanında idi. Dostları ilə oturardı, durardı. Gəzməyi çox sevərdi. Yəni, qonaq getmək, qonaq qəbul eləməyi sevərdi. Həyatı o, necə deyim, sevə-sevə yaşayırdı. Yəni, genel bol yaşayırdı həyatın. Yəni, gözəl yaşayırdı həyatın, yəni başa düşə-düşə yaşayırdı. Məktəb illərində Nicat oxuydu, yaxşı idi. Yəni, müəllimlərin də sevimlisi idi. Həmişə tərif gələrdi, yəni ondan bir dənə səhv söhbəti yox idi. Səhv nəyəcə müəllimi deməzdi ki, Nicatda nəsə səhv var, nəsə problem var, yox. O dostların da sinif yoldaşlardır. Hamısı onu indiyə kimi də onlarla yaxındır. Deyərdim ki, sinif yoldaşlar olmuyor, onlar qardaş oldular. İndiyə kimi də elə sinif yoldaşı ilə, Vüqarla döyüşə getdi o. Bir yerdə olurdular həmişə. Bəli, Gədəbəydə, Gədəbə rayonunda hərbi xidmətdə oldu. Orada da çox, yəni hər şey qaydasında idi. Hər şey, yəni komandirləri onun başından içirdi. Yəni ona çox sevirdilər. Yəni vəbşi onun liboy hərəkəti, hər hərəkəti yəni həqiqətə uyğun idi hər şey. Nə edirdisə düzgün edirdi. Səhv hərəkəti yoxdur. Özü də ibadət eləyən idi. 9-cu sinifdən bəri ibadət edirdi. O əskərlikdə də yəni, ondan qalmadı. Yenə həmin namazın qılırdı, ibadət edirdi. Hətta bir dəfə getmişdim yanına, orada komandirinə yaxınlaşdım ki, bəs bu ibadət namaz qılandı. Dedi, bəs niyə deməyib də? Dedim, deməyəcəksə ki, nəsə elə bilər, nə də sən istifadə edir. Yəni, imkan yaradı, namazın qılsın. Dedi, eləyərik. Yəni, komandir də ibadət eləyən idi. Yəni, reklamı xoşlamazdı. Kiməsə desin, elədiyi şey kiməsə onu reklam eləsin, nə eləsin, onu xoşlamazdı. Əskərlikdən gələndən sonra da universitetə qəbul oldu, Slovenya Universitetinə. Orada da, yəni, çox nailiyyətlər oldu, çox yaxşı oxudu. Yəni, hara gedirsə, harada olursa, xoş sözlərini işitirdim. Yəni, müəllimindən, tələbə yoldaşlarından, hamısından. Hamısı gəlir indi də deyir, o bizim tələbə yoldaşlardır, deyir, o bizim dayağımız idi, bizim arxamız idi. Yəni, baxmayaq ki, iki ildə universiteti qutarmışdı, yenə nəsə problem olunca Nicata deyirlərdi, Nicat gedirdi arxasınca. Yəni, onun üçün problem heç nə idi, o problemdən qorxmurdu.
Yəni çox göz qorxmaz uşaq idi. Yəni heç kimə özünə problem yaratmırdı. Çünki bilibəy problemi öhdəsindən gəlirdi. Deməli səfərbərliyi xidmətdə onu çağırmamışdılar. Heç ona deməmişdi. Tovuz döyüşlərində o adını yazdırmışdı. Yenə çağırmadılar. Polat Həşimov şəhid olandan sonra heç özündə yəni özünə gəlmirdi. Yəni deyirəm hər axşam gəlirdi deyirdi. Onu qisas alınacaq. Onun qisasını doğrudan da deyirdi hər axşam. Gəldi evdə fırlanan tərlənirdi. O cürə oğlu öldürdülər. Oğlu cürə oğlu şəhid oldu. Yəni onun qisası yerdi, qanı yerdə qalmayacaq. Hər gün deyirdi o sözü. Və müharibə başlayanda 27 sentyabrda heç bizim də xəbərimiz olmayacaq. Gedib ərizə verib o hərbi komissarlığa ki, mən gedirəm. Nəsə deyib ki, çağırarıq. Sonra çağırmamışlar. Təzədən gedib ikinci dəfə ərizə vermişdir. Komissar deyib, get şəhər gələrsən. Dedib, yox, mən bugün gedəcəm. İki yoldaş, həmən sinir yoldaşı, Vüqarla ikisi ərizə vermişdir. İkisi də bir getdi, ikisi də bir taborda oldular. Nəsə, Vüqar gəldi, Allah canı sağ eləsin. İmcad şəhid oldu. Yəni biz İmcad eşitdi ki, şəhid olub, amma Vüqardan xəbəri yox idi. Vüqardan onun üçün xəbəri olmadı. Biz dua edirdik ki, heç olmasa Vüqar gəlsin. Yəni İmcadın iyini onunla alaq. Şəhidin özün xəbəri mənə Füzulidən zəng elədilər, prokurorluqdan. Oradan dedilər ki, bəs Nicat Frank, Nicat Şükürlü, Ayaz oğlu, atasız dedim, hə. Dedilər ki, bəs gəlin, bəlkə də o deyir, gəlin tanıyın. Bəllidir o. Orada da yenə dostlarına zəng elədim, dostlarıyla durdum, getdi Füzuliyə. Düzdür, biz çatmadıq. Əmləri, dayları gedib pişmən, ola məndən qala bilirlərmiş. Gediblərmiş. Onlar üçün götürüb çıxıblar. Bizə yolda rastlaşdı bunlar. Mən qazilərə can sağlığı, Allah onlara da şəfa versin. Hamısı qəhrəmandır. Hamısı ürəkli uşaqlardır ki, onlar getdi döyüşə. Hamısı da mən bilirəm ki, onlar hamısı çoxsa könüllü getdilər. Allah onlara can sağlığı versin. Allah onlara necə deyim, şəfa versin. Gənclərə də onu deyərdim ki, örnək götürsünlər. Yəni, belə oğullardan örnək götürsünlər. Vətənə qarşı əli uzanan düşmənlərin həmişə başını əssinlər. Cənab Prezidentimiz demişkən, dəmir yumruq endisinlər başına. Allah hamısını salamat eləsin. Cənab Prezidentimizin də canını sağ eləsin. Çünki Prezidentimizin o çıxışları, o şeyləri, onları hamısı Cənab Prezidentimizin yumruğuna çevirdi. Şüru və yeganə, şükürlü Nicatın anasıyam. Nicat evin ilk övladı olubdu. Nicat gəlişi ilə evimizə sevinç gətiribdi, böyük sevinç gətiribdi. Nicat balacalıqda ən çox elə bir ki, o tapancı ilə uşaq elə bir ki, oyuncaq tapancaları var idi, onlarla çox istifadə edirdi, oyuncaq maşınları var idi. Yəni, hamısı bunlar müharibəyə aid maşınları xoşlayırdı, tank, qıza da belə şeyləri xoşlayırdı. Onları sökürdü, hətta təzə alanda belə, təzə maşına belə sökürdü, düzəldirdi. Deyirdim, niyə sökürsən onu? Deyirdi, düzəldirəm. Yəni, artıq həvəsi var idi o balacalıqdan hər şeyə. Uşaq vaxtı ümumiyyətlə sakit təbiətli idi. 2 yaşına kimi, biraz necə deyirlər, uşaq kimi olaraq ağlağan olub da, 2 yaşından sonra mənə heç incitməyibdi. Çox belə sakit, rahat, elə bir ki, böyük bir adam kimi idi. Rahatlıq gətirirdi adama. İncitmirdi adamı. Məktəb illərində də neçə dəfə müəllimlərlə yaxınlaşanda deyirdi ki, Nicat çox tərbiyəli uşaqdır, sakit uşaqdır.
belə razılıq bildirirlərdi. Universitetə girəndən sonra artıq biraz da necə deyərlər, biraz da böyüdü, artıq həyata başa düşməyə başladı. Nicat ümumiyyətlə universitetə əskərlikdən gələndən sonra qəbul olunubdu. Çox iradəli idi. Az bir müddət ərzində o qarşısına məqsəd qoydu, sərt izlənən dururdu. Gün ortaya kimi o ayrılmadan kitabdan dərsini məsuliyyət oxuyurdu ki, qarşısına məqsəd qoymuşdu ki, bu il mütləq girməliyəm, mən artıq bu il keçsəm, mən sonra girməyəcəm də. Çünki mənim məqsədim bu ildir ki, mən instituta girim. Gün ortaya kimi dərsinə məşğul olurdu. Gün ortadan sonra özü bir kiçik bir mağazin var idi, orada alver eləyirdi, onunla məşğul olurdu. Həm işləyirdi, həm də dərsinə məşğul olurdu. Düzdür, onun hazırlıqların bizə köməkliyi edirdi, amma özü də çox köməkliyi edirdi. Yəni, istəyirdi ki, evə çox dayaq olsun. O, əskərlikdə qədəbəy də oldu. Əskərlikdə olanda nədənsə o əskərlikdə məndə nəsə bir rahatlıq var idi də. Elə bilirdim ki, nəsə qorxusuz bir hiss edirdim hər şeyi, rahat idim. O əskərlikdə olan vaxtda məzuniyyətə gəlmişdi. Məzuniyyətdə gələndə həm çox maraqlı keçirirdi o məzuniyyətini bir 10 gün ərzində, maraqlı keçirirdi və hətta onun dostunun da, qardaşının da toyuna getdi. Belə, yəni bu qədər maraqlı gündən sonra yenidən məzuniyyətə qayıtmaq, əskərliyə qayıtmaq biraz onun üçün elə bir ki, biraz əlbəttə ki, maraqsız görünəcəkdə. Getmək istəmirdi, hiss edirdim ki, artıq burada qalmaq istəyirdi. Amma yola düşdü, yolda mənə zəng elədi ki, mama, deyirlər müharibə başlayır. Mən ona, düzdür, hələ Nicat ora əskərliyə getməmişdən qabaq elə də çox qoçaqlığı o dərəcədə deyildi. Əskərlikdən qaydandan sonra daha bürəkli olmağa başladı. Mən sanki orada elə bir ki, mən ona çox dayaq oldum. O mənə deyəndə ki, bəs müharibə başlayır. Dedim, kim deyir? Deyir ki, əskərlər deyir, zəng eləyiblər buna. Deyirəm ki, yox, olmayacaq Nicat, o yalan söhbətdir. Dedi ki, mama, olsun ya, amma mən istəyirəm ki, əskərlikdən qayıdandan sonra, qayıdım, gəlim sonra olsun da, yəni qorxmuram. Mən onu, o mənə o qədər güvəndi ki, mən ona əminliklə dedim. Çünki onu özüm hiss edirdim ki, müharibə olmayacaq deyə. Onu mən əmin elədim ki, Nicat, mən sənə söz verirəm ki, müharibə olmayacaq, sən də sağ salamat gələcəksən də. Elə bir ki, bunda rahatlıq yarandı da mənim o bir kəlməmlə. Amma Nicat müharibəyə gedəndə, müharibədə məndən tez-tez danışırdı. Yəni, vəziyyəti bir dəfə məndən soruşdu ki, çox sözlər soruşurdu, amma bir dəfə məndən soruşdu ki, mama, orada vəziyyət necədir? Sanki onun o əskərlikdə ona ürək-dirək vermişdim, o sözlər yadıma düşdü. Çünki o ürək-dirəyi mən verə bilmirdim. Hiss edirdim ki, bir ana olaraq ki, o vaxtı əskərlikdə olanda nə qədər rahat idimsə də, indi o qədər də narahat idim, yəni buradan qorxurdum. O məndən sanki eşitmək istəyirdi ki, mamam desin ki, vəziyyət yaxşıdır, amma deyə bilmirdim. Çünki elə bir qırılmışdım ki, elə bir qorxu canımda var idi ki, hiss edirdim ki, burada bir böyük bir təhlükə var. Amma gördüm ki, o da ümitsiz halda dedi ki, nəyəsə belə, mən ona ürəkdirə verə bilmədim də, yəni. Dedi ki, mama, bəs sən, dedim, sən mənə yuxusuz qoydun, anicat, bu sözü deyəndən sonra dedim ki, sən mənə yuxusuz qoydun. Dedi, mama, yuxusuz olmaqdan zərər yoxdur. Sən mənə dua elə. O qırxlığı hiss elədim, o qorxunu onda da hiss elədim mən. Həmçinin özümdə qorxurdum. Çünki hiss elirdim ki, nəsə mənə təhlükə gəlir. Onun üzün görməsəm də bilirdim ki, o gözündə bir yaz, bəlkə də ümitsizliyi oldu. Hiss elədim ki, o da hiss eləyir ki, artıq bu son danışıqlardır, son günlərdir. Yenə də özümü bir tər toxtadım, dedim ki, Nicat, sənə qurban olarım, çox özü irəli vermədi, çox fədakar idi, özünü irəli verən idi. Kiməsəniz olanda özünü atırdı o da. Dedim, biraz ehtiyatlı ol da, özü biraz qarşıya verməyəm, ehtiyatlı ol, diqqətli ol biraz. Amma sənə qurban olarım, hərdən bir kəlmə də olsa zəng elə denən ki, salamatam. Bax, orada Nicata mənə necə güvənirdimsə, Nicat həmin anda o da mənə güvənirdi. O bilirdi ki, mən zənlərim yalan deyil. Sanki demək istedim ki, niyə könüllə getdin? Axı, bu yaxşı deyil idi.
Bilirdim ki, qorxurdum, bilirdim nəsə olacaq. Nicatı son günü yuxuda gördüm, elə bir ki, yuxuda gördüm ki, evimizdən palçıqlı sular tökülür. İnanın, elə qorxdum ki, dedim, yox, Nicatın başına nəyəsə gələcək. Bu, yaxşı əlamət deyil bu. Yuxumda da belə qarışdırdım. Nicat şəhidliyindən əvvəl, inanın ki, bir həftə mən özümdə olmadım. Bir həftə o özümdən asılı olmayaraq Allah tərəfindən gəlirdi o vahimə adama. Bütün elə bir ki, bədənimi sümüyümdən ayrılardı. O dərəcədə mənə vahimə gəlirdi. Qorxurdum, deyirdim Allah, bu nə halıdır? Taqətim yox idi. Bütün günü ağlayırdım, taqətim yox idi. Bax, belə hisslər keçirdim. Yəni, deməli, o hamısı bunlar ayan olur da, anaya ayan olur. Valla, o qədər dua edirdim, düzdür. Hər bir əsgərlərimizə dua edirdim ki, hamısını qorusun. Amma mən Allaha dua edəndə, hamısı Allah yerinə yetirirdi. Amma kaş elə o birləri yerinə yetirməzdi. Bir dənə Nicatıma dua elədiyim günləri yerinə yetərdi. O da salamat qaydardı. Nicat həyatı sevən uşaq idi. Çox həyat sevər uşaq idi. Sevə-sevə yaşayırdı həyatı. Nicat yanımda olanda inanın ki, elə bilirdim ki, həyat o qədər gözəl idi. Çünki Nicat həyatı sevirdi, insanları sevirdi. Nicat evə içəri girəndə onun o gəlişi ilə bir sevinci idi. O bir dayaq idi. Onunla bir qürur hissə duyurdum ki, ay Allah, bunu Allah. Həmişə deyirlər ki, insan naşkür olmaz. Mən inanın ki, gizlincə həmişə Allaha əl açıb yalvarırdım. Deyirdim, şükür Allah, ay Allah. Heç nə yox, mənə bu nicatı vermişsən. Min şükür, ay Allah. Amma xara kimi olmadı da. Yəni, o qədər Allaha təşəkkür edirdim ki, belə bir evladım var. Nicatın atdığı addımları hamısı doğru addımlar idi. Heç bir, ya, heç bir vaxt yayınmırdı. Yəni ki, atdığı addımın əvvəlcədən nəticəsini bilirdi. Nicat mənim üçün yəni bir dənə könüllü olaraq yazılıb getməyində bir yanlışlıq bildim. Əlbəttə ki, yəqin ki, o mənim üçündür. Amma Nicat şəhidliyin zirvəsinə yüksəlibdir. Yəqin ki, bunun üçün, onun üçün o yanlış deyilmiş də, yəqin ki. Amma bir ana olaraq mənim üçün bir dənə yanlış addım oldu ki, Nicat gərək getməzdi. Mən belə düşünürdüm. Nicat ilk dəfə, deməli, bu Tovuz hadisələri baş verəndə televizorda bu Polat Həşimovuza, ümumiyyətlə orada şəhid olanlarımızı gətirib valideynlərinə təhvil verirlər də. İnanın ki, mən həmin günü 3 gün özümə gələ bilmədim, çox narahat qaldı. Bütün günü ağlayırdım ki, ay Allah, o şəhidlərin anaları necə düzəcək buna. Beləcə Nicat gəldi işdən, gəlirdi, o da göstərirdi, mənə baxırdı. Deyirdim, ay Allah, gördüm ki, Nicat o qədərinə, məndən də artıq gördüm, bu təsirlənir. Ana olaraq inanın ki, qorxdum ki, dedim, ay Allah, bu belə qorxursa, bu belə buna nifrət hissi oyanıbsa müşməndə də nə desən ola bilər, qorxurdum. O dəqiqə ta özümü yığışdırdım, çox da özümü bürüzə vermədim bunun narahatçılığına görə ki, ay amma bu da bu narahat olmasın. Amma nə bilərdim ki, 3 aydan sonra həmin hadisələr bir an olaraq mən başıma gələcək. Nicat Tovuz hadisələrindən sonra özün getdi, könüllü yazırdı. Və könüllü yazılandan sonra bacısı mənə 3 gündən sonra xəbər verdi ki, mama, Nicat könüllü yazılıbdı. Dedim ki, Nicat sən niyə belə elədin? Dedi ki, gör, əvvəlcə sustu, sonra dedi ki, gördü ki, mən belə pis oldum. Dedim, mama, nə olur, indi bir dəqiqə müxaribə var, heç nə olmaz. Nə olsun, yazılmışam da. Amma yenə baxmayaraq ki, deyirdim, bəlkə heç nə olmaz da, müxaribə olmaz da, yazılıbdı. Ani 29-da artıq səfərbərliyi olandan sonra Nicat getdi artıq, gəldim evə işləydim, gəldim gördüm ki, Nicat yoxdur evdə. Yolda əvvəlcə atasını gördüm. Atası mənə dedi ki, Nicatı görürsən, bax Nicat getdi. Mən elə əlimə, dizimə belə vurdum ki, and olsun dedim Allaha, Nicat ölümə gedir, Nicatı əcəl aparır, Nicat ora nahat getdi. Onu əcəl aparır, qarşısını al. Belə dedim, sonra gəldim evə, bacısı evdə idi, dedim mama Nicat getdi də. Sonradan biraz keçmişdi ki, dedi ki, mama Nicata evə gəlmək istəmir də, yəqin ki, səni görmək istəməyəcək, çünki o bilir ki, sən qoymayacaqsan onu. Dedi, bu qoy zəng edim, görün, bəlkə gələr.
Zəng elədi ki, bəs mama ilə görüşmək istəmirsən. Dedi ki, əgər ağlamasa, mənə mane olmasa, gəlib görüşərəm. Elə də oldu, elə də gəldi, görüşdük. Çox belə küsmüşdüm da, elə bir ki, bu hazırlaşırdı, paltarcad götürürdü, küsmüşdüm. Baxmaq istəmirdim üzünə ki, niyə könüllü gedirsən, qoy çağırış gələrdə gedərdin. Amma yenə də bilmədim, ha, könüllü gitmək, elə bir bilmədim, ha, gidib təkid eləməyim bilmədim. Dedim, yəqin o vaxtı könüllü yazılıb, ona görə çağırıblar. Amma əslində necə də elə çağırmırlardı. Sonradan görüşdü elədi, mənə dedi ki, görüşüb çıxanda dedi ki, belim büküldü da, dedim ki, dedi ki mənə bu belini və bükürsən, başı dik tutdu, fəxr elə mənim kimi oğlum var. Onda lap biraz da üzüldüm ki, dedim, ay Allah, bu niyə biləncinə dedi. Elə bir ki, amma Nicat şəhidliyinə inanmırdı. Onu hər son anına kimi o deyirdi ki, mən salamat qayıdacağım, inşallah gələcəm. Gələndən sonra planlar çizirdi ki, nələr eləyəcəm. Yəni, onun ümidi yalnız bu idi ki, azad eləsin torpaqlarımızı, sağ salamat qayıtsın. Şəhid olmamışdan demək olar ki, bəlkə də mən ən axırıncı mən bildim. Hamı bilirmiş, mən bilmirdim. Atası da bilirdi, nə bilim, hamı bilirdi, mənə demirlərdi. Mən də öz aləmim deyib də iş görürdüm. Sonra bacımın uşaqları gördüm, gəldi, girdi içəri, sakitcə girdilər içəri. Mən də diksindim. Dedim ki, niyə belə sakit girirsiniz, niyə mənə qorxutdunuz? Çünki neçə gün idi fikirliydim, stresliydim, qorxdum belə nəyəsə. Ondan sonra uşaqlar heç nə üzümə baxdılar. Bacım başladı ağlamağından, anlattım ki, belə başımıza daş düşdü, dedi belə. Ondan başa düşdüm. Amma inanın ki, Nicat gələnə qədər, şəhidi xəbərin işlənə qədər o qədər ağlamışdım ki, həmin anda Nicatın xəbərini işləndə yalnız donub qaldım. Hiss elədim ki, başıma bir sancı gəldi, həmin o sancı vurdu kürəyimə. Elə bir ki, ta həmin anda ağlamadım, susub baxdım ki, bu an artıq gəlib çıxdı. Çünki hər dəfə qorxurdum ki, nəsə ola bilər, bax, bu an gəlib çıxdı. Yəni, elə bir stresə düşdüm. Bir neçə dəqiqədən sonra özümə gəldim ki, yəni qəbul eləyə bilmədim də, bunun yoxluğunu qəbul eləyə bilmədim ki, belə oldumuz. Nicat ümumiyyətlə ailədə çox qayğımızda qalırdı. Bütün bayramlar olanda, inanın ki, bacısın da məni də götürürdü, bizi təzə paltarlar alırdı. 8 martda xüsusi o öz zövqünə uyğun və bizə ətirlər alırdı. Bütün inanın ki, o hər bizi rayonlara aparırdı, gəzməyə aparırdı onu. Yəni, həmişə mənə deyirdi ki, mama, sənə Allah qoysa, torpaq sahə salacam. Toğuz tərəflərdir zadda, belə sərin yerlərdə. Yayda inşallah gedib orada qalarsın, həyət ev alacam. Məndən də qayıtım deyib ki, Nicat, birdən də sənin arzun var, dedi, nədir ki, gülə-gülə dedi. Dedim ki, mən həc ziyarətinə gedərdim sənlə, sən mümin, mən mümin. Dedim ona, o sözü, ikimiz idi gələ bu sözü deyəndə ona, dedi, inşallah, inşallah mama. Bu sözü də işlətdi aramızda. Bir şəhid anası olaraq, şəhid analarına, valla, nə bilim, inanın ki, çox dözülməzdi biz, necə deyimi, zülüm də olsa, əzab da olsa dözürük, ona Allah Taala dözüm verir bizə. Çünki mən əvvəllər deyirdim ki, Nicada bir şey olsa mən necə dözə bilərəm. İndi görürəm ki, Allah bizə dözüm verir, səbir verir. Bəlkə də ona görə verir ki, onları yaşadaq. Bugün biz olmasaq, Nicada belə yaşadan olmaz bəlkə də. Nicada da yaşatmaq üçün valideyn lazımdır. Mehdi Vüqar, şükür Nicadın məktəb vaxtından dostuyam, bir yerdə məktəb bitirmişik. O vaxtdan bəri də dostluq eləyirik, yoldaşlıq eləyirik. Tovuz döyüşlərindən sonra ikimiz də könüllü yazılmışdıq, amma çağırmırdılar. 27-ci müharibə başlayandan sonra 28-ci qismən səfərbərlik elan olundu. Onda Nicat rayonundaydı, 27-ci rayondan qayıtdı. 28-ci səhər birlikdə getdi hərbi komissarlığa, könüllü yazıldıq, amma heç bir şey olmadı, yəni sadəcə yazdılar. Səhər gün 29-cu səhər Nicat təzədən gedib hərbi komissarlığa. Onda önce hərbi komissarlığa məktəbə köçmüşdü. Hə, mən zəngilər ki, mən getdim, yenə yazdılar, amma dedilər ki, hələ ehtiyac yoxdur da. Ondan sonra mən getdim saat 12-də. Yenə eyni şey oldu Nicatda olan kimi. Axşam radələr idi, bizə zəng gəldi. Elə ikimiz eyni vaxtda yollandıq. Orada hərbi komissarlıqda sağ olsunlar, danışdıq ki, bəs iki dostluq
Böyle özümüz gedirik, könüllü şəkildə eyni yerə saldılar. Ondan sonra yola düşdük hərbi hissəyə. 29-cu yola düşdük. İlk olaraq Bakı ətrafında hərbi hissədə idi. Orada bir yerdə idi. Daha sonra digər hərbi hissəyə getdik. Orada da bir yerdə idi. Döyüşlər ondan sonra yollandıq cəbhə zonasına. Cəbhə zonasına bir 5 gün bir yerdə olduq. Şəhid olmamışdan ən son 2-3 saat qabaq görmüşdüm Nizatı. Bölüyümüz ayrı olduğuna görə onların döyüş tapışlığı başqa istiqaməti idi. Eyni ərazidə bizdə başqa idi. 2-3 saat qabaq rastlaşdıq, biraz söhbət elədik, ondan sonra xəbərim oldu. Şəhidimizin ölüm xəbərini mən deməli 11 oktyabrda axşam saatlarında şəhid olub, 12-si səhər mən yaralandığını bildim, amma dedilər ki, cüzi bir yaradır da, ciddi bir şey yoxdur. Ondan sonra bizdə əlaqə olmadığına görə heç kimlə əlaqə saxlaya bilmirdik də, bilmirdik. Mən bildim 23 oktyabrda. Nar nömrəsinə zəng elədim, zəng çatmadı. Bunun başqa bir iş nömrəsi var idi, sim nömrəsi. Sim nömrəsinə yığdım, başqası götürdü. Başqası götürəndə şübhələndim ki, başqasına veriblər də nömrəni işlətməyə. Sonra başqa bir nəfərdən soruşdum. Mənim dostlarım, sonra mahalli üzvlərim heç kim demirdi də, pis olmamdı. Sonra başqa bir nəfərdən soruşdum, o dedi ki, bəli, şəhid olub. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Şəhidlik ən ali zirvədir. Şəhid olmuş insanlar düşünürəm ki, hamısı seçilmiş insanlardır. Hamısı həyatını düzgün yaşayan, vətən eşqinə yaşayan insanlardır. Allah qazilərimizə can sağlığı versin. Tezliklə onlar da hamısı sağlamlıqlarına qovuşsunlar. Vətən də hamımızın vətəndir. Mən əminəm ki, Azərbaycan bütün oğlanları vətənli, bütün şəhidlərimiz qədər sevirlər, canlarından keçəcək qədər. Xəlil Kamran, Şükürlü Nicatın döyüş yoldaşıyam, eyni bölükdə olmuşuq. Şükürlü Nicat bizim ən belə qorxmaz, ən cəsur, ən döyüşkən, bütün ənləri özündə birləşdirən bir silahdaşımız idi, döyüş yoldaşımız idi. Gəldiyi ilk gündən hərbi hissəyə öz göstərdiyi o diri başlığı, cəsarəti və mərdiyi sayəsində mənsub olduğumuz bölüyün manqa komandiri təyin olunmuşdu və ona şəxsiyyət verilmişdi döyüşdə idarə edilməsindən görə. Biz eyni bölüydə olmuşuq, hətta eyni tağımda olmuşuq, ona qədər yəni bizim döyüş tapışırığımız da eyni yerdə idi. Eyni yerdə olduğumuz üçün yəni son günə qədər bir yerdə olmuşuq. Zaten şəhid olduğu gün biz Hadrut qəsəbəsinə irəliyirdik. Həmin qəsəbəni almaq üçün bir dağ var idi, onu aşmışdı, o istiqamətdə gedirdi və o yolda bizi dəfələrlə vururdular, biz itkilər verirdik. Haradasa bir dəfə mən onu keçəndə, onu artıq yorulmuşduq. Mənə dedi ki, sən get gəlirəm, burada qabaqda da kömək eləmək lazımdır, şəhidlər var və yaralı hava çıxartmaq üçün. Aralandım və bir 30 metr qabağa getmişik, arxanı bir də vurdular. O da şəhid çıxardırdı. Arxadan soruşduq ki, orada bəs yaxşıdırmı vəziyyət, heç nə yoxdur. O bizə heç nə demədi. O dedi ki, yaxşıdır, siz gedin, mən yaxşıyam. Biz də buna görə hətta xəbərsiz qaldıq, elə bildik ki, o yaxşıdır, çıxardır. Getdi, qarşıdakı tapışıqlar yerinə yetirdik. Hətta bir müddət sonra biz də elə bildik ki, o yaralıdır, biz bilmirdik onun şəhid olduğunu. Hətta müharibədən sonra biz xəbər ala bilmişdik ki, o şəhid olub. Nicat yəni hər zaman hər şeyin ən düzgün tərəfindən yanaşırdı və ədalətli olmağa çalışırdı. Bütün bizim üçün bölüyün, belə deyim, motivasiya mənbəyi idi. Hamıya çalışırdı ki, belə deyim, ruh versin və heç kim ruhdan düşməsin. Hamıya ümid verməyi sevirdi. Eyni zamanda o, artıq onu biz həm danışdıq bizə o mülki həyatından bilirdik ki, həyatı çox sevirdi və yaşamağı çox sevirdi də. Onu sevgi dolu yaşayırdı. Məsələn, biz bir dəfə avtobusda gedəndə artıq döyüşə yollanırdıq. Nizat bizə qayıtdı ki, daha doğrusu bizim mənim bir döyüş yoldaşım vardı, yanbayın oturmuşdu, o qayıtdı ki, zarafatla biraz belə ovqatımızı yaxşılaşdırmağa çalışırdıq. Qayıtdı ki, təsəvvür edir, biz döyüşdən qayıdırıq, sən deyə burada yoxsan və mən deyirəm ki, rəhmətli filan kəs oturmuşdu yanında. Biz bunu orada gülə-gülə qarşıladıq, amma o ona pis təsir elədi. Və
geldi yanımıza, bir yan eyni sırada oturmuştuk. Kaşkin yine deyirsiniz, inşallah hamı deyir, salamat qayda, biz hamı deyir, sağ qaydacaq, heç kimi işin olmayacaq, belə deyir, şeylə düşünmüyor. O bir anda düşünür ki, biz artık doğrudan da belə düşünürük də, yəni pis vəziyyətdə, əhval-ruhiyyəmiz düşüb. O anda belə, yəni o geldi bizə bunu, belə deyim, ruh yüksəliyi verməyə çalışdı. İstəyirdi ki, heç kim ruhdan düşməsin və hamı eyni məqsədə yönlənsin. Orada dəfələrlə belə bir hadisələrlə rastlaşırdıq ki, o hər zaman istəyirdi ki, hər şey öz yerində olsun, ədalətli olsun, düzgün yanaşırdı hər şeyə. Hər şey istəyirdi ki, yerli yerində baş versin. Allah bütün şəhidlərə rəhmət eləsin, yaralılara şəfa versin, müharibələrinin hərbinə Allahdan can sağlığı arzulayıram. Bütün veteranlara da uzun ömür can sağlığı versin, gənclərimiz də inşallah yaxşı önünə götürər. Allah verir, Babək, biz Nizatla məktəb vaxtlarından dostluq, yollaşdıq edirdik. Nizat bizim hər birimiz üçün örnək olası bir dost idi. Həm əməlləri ilə, həm həyata baxış açısı ilə, həyatı sevmək ilə, yaxşılıqları ilə, yaxşı hərəkətləri ilə hər birimiz üçün bir nümunə idi. Nizatla bizim çox xatirələrimiz var, bəlkə də danışsaq bitməz onlar. Nizat həmişə zarafatçıl, deyib gülməyi sevən bir insan idi. Onun bizdə qalan xatirələrində həmişə elə canlandırırıq Nizatı. Onun xoş zarafatları ilə, gülərüz zarafatları ilə həmişə çalışırdı ki, üzümüzü güldürsün, heç bir zaman qəlbimizi qırmazdı. Yəni, bugünkü gün Nizat bizim hər birimizin ürəyində, ağlında deyib gülən bir insan kimi, gülərüz insan kimi xoş xatirələrimizdə qalıb. Biz dostların, yaxınların WhatsApp qrupumuz var. Orada birdən yəni paylaşıldı ki, Nizat şəhid olub, amma tam əmin deyildi ki, şəhid olduğuna. Sonradan ora gedən dostlarımız dəqiqləşdirmiş ki, həqiqətən Nizat şəhid olub. Oktyabrın ayının 12-si günü idi, Nizat artıq şəhid olmuşdu və həmən gün bizə onun şəhid xəbəri gəldi. Buradan döyüşlərdə iştirak etmiş qazilərimizə təşəkkürümü bildirirəm. Allah Taala tez bir zamanda onların sağlamlığına qovuşması nəsib etsin. Və şəhid ailələrinin qarşısında hər bir Azərbaycanlı kimi mən də baş əyirəm ki, onların evlatları bu vətən yolunda canlarından keçdi. Və bir Azərbaycan vətəndaşı kimi, bir vətəni sevən insan kimi hər bir zaman Ali Baş Komandanın əmrini gözləyirik ki, yenə də belə bir şey olarsa, biz də vətən yolunda canımızdan keçməyə hazır olaraq. Allah şəhidlərimizə rəhmət eləsin. Mən Allah verdiyi zamin, Şükürlüyün Zatın döyüş yoldaşıyam. Şükürlüyün Zat mənim manqa komandirim olub, çox zərb, məğrur insan olub. Pozitiv insan olub əsas. Bizi həmişə ruhlandırardı döyüşlərdə. Yəni, həmişə bizi ruh yüksəkliyində saxlayardı. Biz döyüşə yollanarkən belə həmişə deyərdik ki, biz Polad Həşimovun qanlı yerdə qoymamaq üçün gəlmişik. Bütün şəhidlərimizin qanlı yerdə qoymayacaq. Son qanımıza kimi, son damlamıza kimi döyüşəcəyik. Döyüş vaxtı ən gözəl xatirələrimizdən biri o idi ki, yəni, pozitiv insan idi. Nə olsa da, yəni, atışma belə olsa, minamiyot belə atılsa pozitiv qalırdı. O insan qorxmurdu. Həmişə deyirdi ki, qorxmayın, biz türk millətiyik, türk millətinin döyüşmək canında var, qanında var. Biz erməni nə millətdir ki, biz ondan qorxaq, çəkinək. Yəni, həmişə cəsur olmağa çalışırdı və bizi də buna ruhlandırırdı. Biz onun arxasında gedirdi, yəni. Yəni, son olaraq onu deyə bilərəm ki, o öz döyüş yoldaşını, öz əsgər yoldaşını döyüş meydanından çıxardarkən yaralandı. Biz həmin ərəfədə biz elə bildik ki, düşündük ki, hər yaralıdır, bizə sonradan qoşulacaq. Biz onun şəhid xəbərini məlumatlar ötürülərdən bildik. Yenə də inanmadıq buna. Biz yenə də son günə qədər bilə bilirdik ki, Nizat sağdır, Nizat yenə bizə qoşulacaq. Biz müharibədən bitdikdən ta 10 gün sonra biz əmin olduq ki, Şükürlü Nizat şəhid olub. Yəni, günü bu gündə biz hələ də inanmırıq ki, Şükürlü Nizat aramızda yoxdur. Gənclərə məsləhətim odur ki, əsas vətənpərvər olsunlar, şəhid ailələrini unutmasınlar. Əsas məsələ odur. Bizim güman yerimiz, iman yerimizdir şəhid ailələri. Həmişə şəhid ailələrinin yanında olsunlar. Və bu şəhid ailələrinin yanında olmaqla biz əfsanələri yaşatmalıyıq. Mən İmanov Orxan,
Nizad Şükürlüyün dostuyum. Nizad həmişə çox pozitiv insan olub, zarafatçıl olub, həyatı yaşamağı sevən insan olub. Nizadla valla xatirələr o qədərdir ki, bir 30 ildə danışsan o xatirələr bitməz. Ən yadda qalan xatirələr çox olub. Yəni, bir deyil, iki deyil, üç deyil, yəni dəhşə çox olub. Ən maraqlısı birin, valla Nizad bir dəfə Pastani Nizadın maşında o bardaçok deyilən yerində Nizadın özü üçün ləpələri dadı olurdu, kişmiş zat, həmişə alırdı, yığırdı, kuloka qoyurdu ora. Bu mən bir dəfə görmüşdüm, oradansa gəlirdik, açdı oranı, gördüm ki, orada ləpələr zatlar var. Başladı götdüyü onu yeməyə maşında, tək deyil, uşaqlar da, dostlar da oradaydı. Gördü, Nizad heç nə demir, sakit durub. Mən də mətəl qaldım ki, bu nə yaxşı heç nə demir. Sürdü düz balıq evləri, Şıxovda balıq evləri var, düz onun aşağısına, gecə saat 1 neçə idi. Başını söndürdü, qapını da bağlar ki, indi mən getmirəm, siz gedin. Yəni, zatın da yəni, xatirə dəyişə çoxdur. Yəni, hansı birindən danışasan bilmirsən. İndiyən kimi də yəni, həmişə qəlbimizdədir. Biz nə qədər sağıq, biz dostları, qardaşları. Yəni, həmişə onun adını yaşadacaq bacardığımız qədər. Şəhidimizin ölüm xəbərini bizim WhatsApp-da bir qrupumuz var. Yəni, o qrupun yaradıcısı da Nizaddır. Yəni, biz dostlar o qrupdayıq. O qrupda Vüsal yazmışdı ki, digər dostumuz ki, bəs belə-belə Ayaz əmin çağırdılar ora. Yəni, biz də hamımız getdik, yəni Füzuliyə qədər gedib çatanmədik. Yəni, oradan geri qayıtdıq ələtdən ki, onlar çıxıblar. Zaten növ xəbərim belə aldı, yəni indən izahdan da danışanda yenə adamın gözləri dolur, yəni. Gənclərə sözüm odur ki, yəni qardaşlar da dediyi qədər, yəni, vətən pərvər olsunlar, bizim şəhidlərimiz kimi, qazilərimiz kimi, yəni döyüşdə iştirak edən qardaşlarımız kimi. Hamısı vətənpərvər olsunlar, vətəni sevən olsunlar. Mən Məmmədov Rəşad, Şükür Nizadın döyüş yoldaşıyam. Həm də biz çavuş yoldaşı olmuşuq Nizadla. O tağımın 3-cü manqa komandiri olub, mənim 1-ci manqa komandiri. Nizadla mənim tanışlığım, toplanış olan hərbi hissədə olub. Biz orada tanış olmuşuq. Bizim manqa vermişlər idarə etmək üçün döyüşdə. Nizad ən yaxşı xüsusiyyətlərindən biri də o idi ki, Nizad heç vaxt haqsızlığa göz yumurdu. Həmişə haqsızlığın qarşısındaydı. Heç vaxt gözləməzdi ki, o haqsızlığa kimsə reaksiya versin. İlk öncə birinci olaraq özü haqsızlığa reaksiya verirdi, cavabını verirdi həmişə. Nizadla tanışdığımız dediyim kimi hərbi hissədə olub, amma Nizadla elə də çox xatirəmiz olmayıb, amma Nizad xarakter cəhətdən sakit insan kimi görünsə də, amma onun içində elə bir vulkan var idi, patlamağa hazır olan bir vulkan var idi ki, o dayanmadı, həmişə gözlürdü ki, döyüşə geçsin, döyüş meydanına tez çatsın və o intiqamının qisasını alsın. Burada müvvətən olaraq Allah bütün şəhid alələrinə rəhmət eləsin. Qazilərimizə şəfa versin, veteranlarımızın canına sağ eləsin ki, bu bizim torpaqların alınmasında hamı iştirak edib. Bu və bunun kimi videolardan xəbərdar ola bilmək üçün Life Baku kanalında yayınlanan Dəmir Yumruq verilişini izləməyi və kanala abunə olmağı unutmayın.